Azərbaycanda Qadın Sahibkarlığının İnkişafı Assosiasiyasının üzvləri ilə Yaponiya sahibkarları arasında görüş keçirilib. Məqsədimiz tək Bakıda, Bakı ətrafında deyil. Eyni zamanda bilirsiniz ki, 44 günə olan zəfərimizdə azad olunmuş torpaqlarımız var və bir çox sahələrdə ekoloji məhsullar yetişdiriləcək. Bu məhsulların da içərisində Yaponiyaya aid olan və istənilən məhsullar var ki, həmin bu investorların da maraqların cəlb eləmək, bu torpaqlarda həm texnika, texnologiyaların inkişaf etdirilməsində, yeni mexanizmlərin gətirilməsində, 4-cü sənaye inqilabında, qadın sahibkarlığın inkişafında həmin ənənələrin Azərbaycana gətirilməsində və məhsullarının, bir çox məhsullarının dövriyyəni artırmaq məqsədi ilə Yaponiyaya satılmasında. Azərbaycanı広めていくことを私 va 本当に嬉しく思ってます. Mən deməli 2017-ci ildə ilk dəfə Azərbaycan gəldim və burada yaratdığım TET International şirkətin rəhbəri mən Tarosovadayam. Bizim əsas istiqamətimiz kənd təsərrüfat sektorudur. Kənd təsərrüfat sektorunda biz kifayət qədər sərmayə yatırdırıb işlərimizi genişləndiririk. Hal-hazırda 1776 əməkdaşımız vardır. Bundan əlavə olaraq ikinci sahə kimi Yaponiya Azərbaycan arasındakı ticarət əlaqələrinin yaradılması və genişləndirilməsidir ki, onu da bugün biz ilk adımımızı atmışıq və 2000 ötən ildən itibarən biz artıq Yaponiya Azərbaycan arasındakı ixal və ixrac sektorunda genişləndiririk. Yaponiyanın tanınmış Mikera Sara məhsulunu da bugün gördüyünüz kimi gətirib Azərbaycana çıxarmışıq. Bu bizim bugünkü ilk adımlardan biridir. Tədbirin açılışında çıxış edən Azərbaycan Qadın Sahibkarlığının İnkişaf Assosiasiyasının İdarə Heyətinin sədri Səkinə Babayeva çıxış edərək ölkəmizin sosial və iqtisadi həyatında qadınların rolunun artmasını müsbət qiymətləndirib. Səkinə Babayeva qeyd edib ki, bugün ölkəmizdə müasir qadın hərəkatı formalaşıb. Qadınlar arasında sahibkarlığın inkişafı cəmiyyətin inkişafından bütövlükdə təsir edir. Azərbaycanda qadın sahibkarlığının inkişafı üçün hər cür şərait yaradılıb. Əlverişli hüquqi baza mövcuddur. Dövlət tərəfindən sahibkarlıqla məşğul olanlara diqqətlə yanaşılır. Onların iqtisadi potensiallarının artırılması istiqamətində mühüm işlər həyata keçirilir. Səkinə Babayeva Yaponiyadan gələn iş xanımları ilə bağlı qısa məlumat verərək vurğulayıb ki, Yapon sahibkarlarının Azərbaycana səfərinin məqsədi öz brendlərinin ölkəmizdə və Azərbaycan üzərindən başqa türk İslam ölkələrinə təqdim etmək və satışını təmin etməkdir. Azərbaycanda araşdırma aparıb investisiya mühitini öyrənmək məqsədi ilə TET Beynəlxalq Əməkdaşlıq Şirkətinin vasitəsilə hazırda Azərbaycandadırlar. Eyni zamanda ölkələrimiz arasında əməkdaşlığa töhfə vermək üçün Azərbaycanda Qadın Sahibkarlığının İnkişafı Assosiasiyası ilə əməkdaşlıqda maraqlıdırlar. Tədbirdə çıxış edən TED Beynəlxalq Əməkdaşlıq Şirkətinin təsisçisi Tara Savada çıxış edərək bildirib ki, 1992-ci ildə iki ölkə arasında diplomatik münasibətlərin əsasının qoyulmasından bəri Yaponiya-Azərbaycan münasibətləri siyasi, iqtisadi və mədəni sahələrdə daim inkişafda olmuşdur. 2022-ci ildə isə Yaponiya ilə Azərbaycan arasında diplomatik münasibətlərin əsasının qoyulmasının 30-cu il dönümü tamam olacaqdır. Yaponiya-Azərbaycan arasında iqtisadi əməkdaşlığın genişlənməsində bir iş adamı kimi, beynəlxalq şirkətin sahibi kimi çox maraqlıyım və bu istiqamətdə tədbirlər həyata keçirilməsində köməyimi əsirgəmirəm. Daha sonra tədbirin xüsusi qonaqları Azərbaycana səfər etmiş Yaponiyanın orqanik Vuxara kosmetik brendinin sahibləri Yumika Nakano və Rigia Nakano çıxış ediblər. Yumika Nakano bildirib ki, bu qədər xanımın bura toplanması həqiqətən də çox təqdirə layiqdir və Azərbaycan xanımları çox gözəldirlər. İlk dəfədir ki, Azərbaycana gəlirəm. Ölkənin xanımlarının geyim tərzi, baxım məhsullarından istifadə mədəniyyəti məni valeh etdi. Azərbaycana ilk dəfə gəldiyim üçün bilmədiyim çox şey var. Bundan sonra mən onları sizlərdən öyrənəcəyim. Düşünürəm ki, Azərbaycana yenə gələcəyim. Hazırda biz öz brendimizi Azərbaycan xanımlarına tanıtmaq istəyirik. Rigia Nakano təqdim etdikləri brend məhsulu haqqında geniş məlumat verib. Bildirib ki, Yapon qadın sahibkarlarının ölkəyə səfərinin məqsədi istehsal etdikləri məhsullarını həm Azərbaycanda, həm də Azərbaycan üzərinin digər ölkələrdə satışını təmin etməkdir. Tədbirin sonunda xatirə çəkilib. Şəmsiyə Əli qızı Samir Paşayev, İki Sahil TV.